Zəhmətlə sən məni bil böyütmüsən. Saçıma tumar verib sığallamısan. Dərindən ah çəkib nəfəs almısan. İsti nəfəsini mən də doymuşam. Verdiyin nəfəsinlə nəfəs almışam. Başımı dizinin üstünə qoyub elə orada yuxulamışam. Ana, məni dünyada yaşadanımsan, acılı həyatımın bir baharısan, canından pay verib şirin canımsan, həyatı bəxş edən yaradanımsan. Anacan, anacan, belə deyirlər zaman zaman, bir ana, bir torpaq, bir də ki vətən. Vətən müqəddəsdir, bil ki əzizdir. Vətən namusumuz, qeyrətimizdir. Vətən torpağının hər qarışında şəhidlərin qanlı izləri vardır. Düşmən bu izlərə toxuna bilməz, ayağı kəsilər, yeriyə bilməz, dilləri lal olar, söz deyə bilməz, arsaq, arsaq deyə qışqıra bilməz, murdar bədən üstə baş qala bilməz. Düşmən torpaqlardan qovulmalıdır, onlardan intiqam alınmalıdır. Vətənin səsini eşidirsənmi ana? Torpaq inləyir, səsləyir bizi. Odur ki anacan, getməliyəm mən də. Halal olmaz mənə verdiyin süd də. Bir oğul tək lazımam, mən də sən yerdə. Nə deyirəm oğlum? Nə deyirəm oğlum? Get vuruş sən də. Qoru bu vətəni namusum kimi. Sinən olan yerdə sən kürəyini düşmən gülləsinə sipər eyləmə. Oğlum, sinən olan yerdə sən kürəyini düşmən gülləsinə sipər eyləmə. Oğlum, ya şəhid ol, ya da ki qazi. Oğlum, ya şəhid ol, ya da ki qazi. Əyyub Cəfərli.